Qubanın isə Qonaqkənd, Qarxun, Xaltan kəndlərindən sel keçib. Nəticədə bu ucqar yaşayış məntəqələrinin yollarına ziyan dəyib. Qarxun və Dərk kəndlərini birləşdirən körpünü sel dağıdıb. Gün ərzində selin fəsadları qismən aradan qaldırılıb, işlər davam etdirilir. Sinoptiklər isə qarşıdakı günlərdə də şimal-qərb bölgəsində havanın qeyri-sabit keçəcəyini proqnozlaşdırırlar. Ayrı-ayrı yerlərdə leysan yağması, şimşək çaxması, dolu düşməsi ehtimalı var. Çaylardan sel keçməsi gözlənilir.